Bundan sonra İrandan Ermənistana yük taşıyan tırlar Azərbaycanın Yoruz-Qafan yolu üzərində qurduğu gömrük nəzarət məntəqəsindən keçib gedəcək. Virtualozorq erməni kivlərinə istinadən xəbər verir ki, bu haqda ötən gün Yoruz şəhərinin vitse-meri Kara Köçəryan jurnalistlərə bildirib. Onun sözlərinə görə Azərbaycan tərəfi yolda nəzarət məntəqəsinin tikintisini başa çatdırıb. Hazırda məntəqənin qarşısında çoxlu sayda İran tırları keçmək üçün növbə gözləyir. Köçəryan deyib ki, Azərbaycan tərəfi Yoruz-Qafan yolunun üzərində yanacaq doldurma məntəqəsi də tikməyə başlayıb. Yoruzda hərəkət isə məhdudlaşdırılıb, hər saatda bir həyata keçirilir. Xatırladaq ki, Yoruz-Qafan yolunun 22 kilometrlik hissəsi hələ Sovet dövründən Qubadlı ərazisindən keçirdi. Ötən ilin dekabrında Azərbaycan Ermənistanla bu istiqamətdə dövlət sərhədlərini bərpa edəndən sonra yolun həmin hissəsi də Azərbaycanın nəzarətinə keçmiş oldu. Bir müddət həmin yolla İran tırlarının maniyyəsiz hərəkətinə imkan yaradılmışdı. Lakin həmin tırların bir qisminin Ermənistan üzərindən Qarabağa, Azərbaycan ərazilərinə qanunsuz daxil olması hallarına son qoyulmaması Bakını məcbur etdi ki, yolda polis nəzarəti tətbiq etsin və tranzit yük daşımaları haqqında qanunvericiliyin tələblərinə uyğun olaraq həmin maşınlardan yol vergisi tutsun. Bu məsələ İranla Azərbaycan arasında gərginliyə gətirib çıxarsa da, nəhayət rəsmi Tehran Azərbaycanın haqlı mövqeyi ilə hesablaşmalı oldu və öz yük maşınlarına Laçın dəhlizinə daxil olmağı qadağan etdi. Göründüyü kimi İranlılar həm də Yoruz-Qafan yolunun Qubadlıdan keçən hissəsindən tranzit keçib Ermənistana getməyə görə yol vergisini də ödəməyə qəbul ediblər. Məğrur Salmanov, Müsavat TV.